Lagman ət və ət məhsulları, Layla Mebel, rekordumları, şeş qoşanı təqdim edir. Məsi. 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 Qoyun bunu onda bir qırağa, malış gələndə yiyər abedə. Vay usta, salam nətəsin? Salam eliş. Bayaqdan sən axtarırım. Hə, üstü, hamısını hesablamışam. Tələsirəm, bir dən nə ola biraz tez deyə bilmən. Hamısını hesabladım, əl elədim. Demək bu prokladkadır motorun, ha? Sonra şamlardır. Sonra hava filtrinə baxdım. Hava filtridir, onların hamısını dəyişdim. Bir iki dənə burada artıq əsli şeylər vardı bu kondisionerin, bu radiatorun. Ay, sonra bunu soruşasın, bu nə oldu radiator? Hamısını hesabladım, deməli elə 370 manat. Hamısını həll edib təhvil verirəm. 370? Hə, hamısını həll edib təhvil verirəm sənə gül kimi. 370. 370 4 olan qalan 4 man. Bunun bir şeylə də bu xırda yoxdur. Yox. Bu maşına zədə baxıb 70 ilə verdim. Məndə də yoxdur. Səndə də yoxdur da? Yox. Mən neçə eləyəm? Məndə də yoxdur axı. Mən o da maşında zədə yoxdur. Yox, yoxdur, yox, dəyib yoxdur, biləm. Olan qalan pulum deyə o. Məndə xırda yoxdur da. Niyə niyə bəs? Hər şey bildim. Nə? Qəbəl eləyək də, deyən. O niyət? Bunu da həll eləyəcəm sən üçün. Elə bir dəfəli gəlib götürərsən 400 manat. Əzdası qalmasın da aramızda, yaxşı. Həll eləyəcəm, onsuz bu nəsə gözüm su içmirdi bundan. Qovar. Oldu. Get arxayın. Nə bilim o. Gözün yolda qalmasın. Necəsən usta? Sağ ol, sən nə edirsən? Mənə bax, yaxşısan, baxma. Axşamı nə edirik? Ana, narahat olma, başımızı açacaq. Sən gedib gən gör bunu nəsə düzəldə bir sənin içində adam. Axşam oturur o da. Ana, hələ getdi. Girdiyəyim yarın baxçanın önünə ən ağzın aldıyım. Sağ ol usta. Mən də olmadım usta. Deməli yolla gedirdim usta. Birdən maşından qəribə səslər gəlməyə başladı. Təsəvvür eləyin. Əvvəlcə gəlir nə səsi? Lır, lır, lır. Bax belə, eynən bu səs çıxırdı. Təəccübləndim ki, görürsən, ilay başında, maşında nə baş verir də. Sonra biraz keçdi, başladı zzzz, belə səslər gəlməyə. Dəhşətli bir şey idi. İlahi, dedim, görəsən bu nə səsdir. Biraz keçdi, şik-şik-şik-şik-şik-şik. Bax, belə səs gəldi. Maşını söndürdüm, dedim, gəlim kaputu açım, görüm bu nə səsdir. Nə baş verir burada? Dom, dom, dom. Bu səslər gəldi. Başladı tüstü çıxmağa, mən də gəldim bura usta. Heç bir problem yoxdur. Doğrudan. Yəni belə dandı, dundı, lındı, biləncəsinə şeylərsin, elə hamı mənim yama gəlir. İndi mən nə edəcəm? Mən sizin maşının biraz elə bir ki altına girib, ora biraz balaca yüngül çak, çak, çak. Ondan sonra biraz eləyəcəm. Sonra bir dəmə ona lan, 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 lan eləyib sizi yola salacaq. Amma ola bilsin yolda gedəndə belə yüngülvari.
Belə səslər gəlsin, ona fikir verməyin. Doğrudan. O yəni elə belə keçəcək, bir gün ərzində keçəcək. Çox sağ olun usta, təşəkkür edirəm. Bəs nəsə problem olsa zət? Ad nömrəmi götürərsiniz. Ya bir də ning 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 ya da WhatsApp-da. Onlar olar usta, onlar. Oldu, təşəkkür edirəm, çox sağ olun usta, çox sağ olun. Madam xanım, madam. Təşəkkürlər. Axşamınız xeyir olsun. Günün ən son yenilikləri ilə Zor TV-də xəbərlər efirdədir. Həyat təcrübəmiz onu da göstərir ki, pul qazanmağın müxtəlif yolları mövcuddur. Sən demə, indi göz bağlamaqla da pul qazanmaq olar. Belə ki, gömrük idarəsinin işçisi cəmi bir dəqiqəlik gözünü bağlamaqla 10.000 manata sahib olmuşdur. Qeyri-adi istedad, qeyri-adi bacarıq. Bu sözlərlə son vaxtlar daha çox rastlaşırıq. Qeyri-adiliklə seçilən insanların da sayı günü-gündən artır. Məhz belə bir insan haqqında bizim növbəti sujetimiz, xüsusi müxbirimiz Qulam Xarizadənin təqdimatında. Qulam, mən səni işidirəm. Qulam. Aytəkin, üzr istəyirəm. Aytən, biz hal-hazırda yenə də Bakının qəsəbələrindən birindəyik. Burada şey eləyirik, dayımızla görüşürük. Ələkbər dayımız, dəmir adam deyim, maqnit adam mı deyim, onun yanındayıq. O bugün öz təcrübələrini bizə nümayiş etdirəcək. Bir neçə illər bundan qabaq Ələkbər dayının evinə ta xaricdən gəlirdilər ki, dəmir dümür Ələkbər dayıya necə yapışır, yəni onu canlı-canlı izləsinlər, görsünlər. Amma bunu necə bir şey eləyib Ələkbər dayı, bu necə yaranıb, onu qoy özü danışsın. Ələkbər dayı, xoş gördünüz sizi. Bu necə olur bu dəmir dümür sizə belə yapışır? Çox sağ olun oğlum, xoş gəlmişsiniz. Çox sağ olun. Bax, Allah sizdən razı olsun ki, siz gəlib bizim kimi belə istedadlı adamları canlandırırsınız, cəmaata göstərirsiniz, onlar baxırlar. Amma bir sözdə sizə orada düzəliş edim ki, oğul bala, məndə anadan gəlmə bu dəmirzad yapışmayıb. Mən 25 il bundan qabaq uşaqlarla, dostlarımla getdim. Getdim yiyib içməyə, özücə yiyib içdi, mən də içədə bir balaca başdan zad oluram. Özümdən tutur, biri gəldi dedə, hələ 5 maçaya verirəm. Gələ bu, bu buydu magnet olardı, onu ud yinə, düz bu buydu. Onu uddum, uddum qaldı sinəmdə, qaldı sinəmdə, o ki, bu ki qaldı sinəmdə. İndiyə kimi... Ondan sonra başladı sizdən dəmir şey eləmə. Nümayiş etdirə bilərsiniz bir-iki dənə bizim üçün. Elə bilərəm, amma bu ki sinəmdə qaldı. Əvvəl bu, yekə turbalar yoxdur dəmirlər. Çəkəndə onun yanında mən yapışırdım ona. Dəmirə yapışıb qalırdı. Bəli, qalırdım ona. Güc də məni qopardım. Amma balaca balaya bədəcə qarşıqlar rəzləri gəlib yapışıb. Bax, indi yavaş-yavaş o yapışmaq var, belə. Az, görürsünüz. Yaxşı tutmur elə bir. Ona görə, sürüşü aşağı gedir. Maqnit düşüb aşağı. Maqnit artıq 25 yıldır keçmir. Yavaş yavaş, baba görürsən tutmur. Görürsən? Böyrə arazada. Baba görürsən? Buralarda elə bir tutur. Baba, bura bax, burada yapışdı. Burada yapışdı. Maqnit yavaş sürüşə gəlib bağırsaqlarda. Orada olduğu üçün mənə çox xeyirlidir, çox istifadə edirəm onu. İstifadə edirsiniz. Təbii ki, 25 il çox... Şey, yəni müddətli, uzun müddətli, mən indi tamaşaçılara bir şey göstərəcəm, bayaqları Ələkbər dayı dedi, eksklüz olaraq. Maqnit bu günləri sürüşüb, hansı istiqamətə düşüb və Ələkbər dayı ondan necə istifadə edir, biz onu eksklüziv siz tamaşaçılara göstərəcəyik. Ələkbər dayı, gedək Ələkbər dayı. Əziz izləyicilər, gördüyünüz kimi Maqnit adamın evində olduq, onun həyat təcrübələri ilə, yəni şey elədi, tanış olduq. Düzdür, Maqnit bu günləri onun sinəsində, kürəyində tutmasa da əsas odur ki, Maqnit onun içindədir. Və o bugün qulaq başına rahat şəkildə qazet oxuya-oxuya gedib gələ bilir. Ələkbər dayı bu kənddə yeganə kişilərdən biridir ki, ona vedrə qoşmağa ehtiyac yoxdur. Aytəkin Alxas... Ürütəm. Aytəkin, mən qulam idim. Ükətdən eksklüziv olaraq sizə məlumat çatdırdım.
Korsan da kor görmedin. Mən vırırdım da axın bunu da. Nə vurmağı giyib onu? Nə oldu ya da bu boydanı meşədə bir dənə quşdan, heyvandan heç olmasa nəsə tuta bildiniz, vura bildiniz? Danışırsan, elə bilsən asaddır. Deməyəsən bana. Ay qız, narahat olma. Nə yaxşı ki, mən bunlara ümid olmamışam. Evdən çıxanda flagman kalbasalarından götürmüşəm, ac qalmayacaq. Allah köməyin olsun, Allah köməyin olsun. Nədir? Acmısınız? Hə, buyurun əzizlərim. Nuş olsun. Flagman ət məhsullarının keşidi böyükdür. Əla. Nuş. Kürə səsləri, toyuq kalbasaları, pəhriz, həvəskar, lübitiski, doktorski, sarımsaqlı hissə verilmiş təbii üzlüklü ipli servilatdan. Flagman bizi bağlayan dağdır. Danış görüm. Rəis birinci işçilərin arasına girdim. Sonra nə oldu? Əlimə götürdüm bıçağı, girdim onlara. Onu götürüb başladım dərisini soymağa. Hırda hırda onu doğramağa. Sən dəlisən, sonra nə inadın? Vəhşicəsində yedim. Nə inadın? Yedim. Göstər görüm. Flagman bizi bağlayan da. Bu hana lan? Neçə ildir restorana gəlmirik? Çoxdan. Xoş gəlmişsiniz. Buyurun, mən sizə menyu təqdim edim. Siz... Menyu lazım deyil. Elə sifarişimizi şifay deyəcəyik. Aha, buyurun. Bizə qəşəng pomidor yumurta. Pomidor yumurta? Yox, pomidor lazım deyil. Ancaq yumurta. Boş yumurta? Hə, hə. Boş yumurta. Bəli. Sadə yumurta? Hə. Bəli, bəli. Biraz köy göğərtisin falan. Göğərtilərdən də ancaq şüyüd olsun. Geçişlənmişiz. Şüt. Yaxşı. İçməyə nə verim? İçməyə? Bizdə yaxşı, bax, minerallar, kompotlar, fresh. Sadə su. Su, qazsız da, yəni qazsız su. İpotekanız var? Özü də 25 il. Ala heydi, hey, hey, hey. Onda çörək də bizim restorandan sizə hədiyə olsun. Müşəliyim. Aşkım, gördün? Mən sənə deyirəm həmişə bizim millətdən yoxdur. Yaxşı da, görəm nə gələ. Əfsan. Əfsan. Bəli, bəli. Əfsan. Bəli, buyurun. Salam, yoldaş Əfsan. Buyurun. Çox üzr istəyirəm. Qat-qat üzr istəyirəm. Sizdə yeyib içib şotu verməyəndə nə edirlər? Nə edirlər? Yuxub yerə eşşək balçı kimi çırpınlar. Hə, lakin. Onda siz... Başlayın, mən acam, özdə işə də tələsirəm. Başlayın. Afsan! Bunlar bir dənə sürülər, bir dənə tutur. Gəlçin. Flagman ət və ət məhsulları Layla Mebel rekord turlarının sponsorluğu ilə Şeşqoşa davam edəcək. Flagman ət və ət məhsulları Layla Mebel rekord turlarının sponsorluğu ilə Şeşqoşa davam edir. Doktor, привет! Привет, привет! Mənə bura üçün dərman lazımdır. Bura üçün, baş üçün də, ha? Ağıl dərmanı. Ha, ağıl dərmanı, ha? Gəl, mən sənə bir dənə ağıl bir dənə dərman verim.
başın belə içindəki hüceyrələri canlandıran, təravətləndirən, bütün qan damar sistemini başdan ayağa gözəlləşdirən, insanda bir sənəcə gümrahlıq yaradan, ba inan, insan səhər durur o dərmanı atandan sonra elə bilir ki, ba körpə uşaqdır, dünyaya təzə gəlib. Zəh, sən mən eşimsən? Mən heç kimlə burada nağıl danışırdım orada. Bilirsiniz doktor, mən Pupşuku dedim ki, Pupşuk üçün ev olur. Bir dəqiqə, üzr istəyirəm, mən beynimi qarışdırdım. Pupşuk kimdir, Pupşuk kimdir? Bir dənə onu dinəm. Pupşuk mənim ərimdir. Pupşuk mənim itimdir. Amma bir şey deyim ki, sizə bu itin adı ərinizin adına yaxşı deyilir. Nədir? Pupşuku dedim ki, Pupşuk üçün ev olandı, evi yoxdur. Ha. O da mənə dedi ki, ged ağlıva dərman al həkimlə. Mən gəldim. Pupşuk deyir, ha? Pupşuk. İndi mən sənə o Pupşukin, Pupşukin əvəz, yəni acığına bir dənə dərman verir sənə, sən də bax. Bu bir dənə Cəfər doktoru sağırım burada. Nəyəm bir dəqiqə? Cəfər doktoru. Cəfər doktoru, bir dənə zəhmət olmasa gəlin nömrə. Çox xoş edin. İndi qoy Cəfər doktor gəlsin. Cəl, cəl, cəl. Hədə nə gözəl. Elinlər namzədi Füzuli məlimin başı olurdu. Hədə bu gözəl klinikada nə gözəl. Xəstə demək olar da. Xəstə deyə görmürsən. Xəstə deyə mənim başı xəstə. Mənə buraya üçün dərman lazımdır. Nə maraqsız problem, dəyəm? Dərman var, diyor. Şey. Haa, ha bildim. O dərmanı buna verməkdir sənsə. Haa. Yo, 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 olmaz, olmaz. Olmaz, yo, yo, olmaz. O biz alimlərə veriyor, bahalı dərmandır. Sən nə danışırsan? Sən nə danışırsan? O alimlər üçündür. Bak, no, pul problem deyil. Pul var. Neçədir ki? Neçədir deyənə ki, bilirsən, o əslində onun hammalı xaricdən gəlir. Biz onu xarici pulla alırız, da ona görə. 100 dollara onu. Anı 100 dollar, amma evində dollar yoxdur ya. Manat var! Manat da nə qədə eləyir? Manat nə şey? 300 manat. 320 eləyir, amma manat bir çizə də olar. Dollar baxadır. Gözəl xanımlar üçün 20 manat nədir ki? Ərəs, bu da ərəs silam. 400 manat! Düzdür, düzdür, düzdür. Düzdür, 400 manat eləyir. Bəs edir, düz elədən. 100 dollar, 300 manat, 400 manat eləyir. Dərman. Bir para. Gözəl dərmandır. Hər gün bu para şoktan içirsən, sənin başın saat kimi işləyəcək. Buyur. Mən vəbşə də işləmirəm. Allah yana işləyirəm. İşləyəcək, işləyəcək, yaxşı işləyəcək. O demə bir də muşik gözəm vurum deyim də. İtə, itə zəng vursan. Yox, aşk mənim ərimdir. Ha, üzrəm. Aşk mənim üçün. Hani də çəkin adı. İndi mənə itlə danışır, yəqin bu. Ya? Aldı xidmət. Aldı! Mamacana! Hə, dedi ki, 100 dollardır. Nə, 100 dollardır, niyədir o? Sən bilirsən də. Manat da dedi, 400 manat eləyir. Də, verdim 400 manat, aldım. Bir işləyəcəyə basın da. Kuruşum, firəm səni, o işləyəcəyə basın dedim. Kupsik də istəyir. Muş! Muşik dedi ki, sən bir dənə vazilin al, ver həkimə. Mən də gəlirəm. Yox, mən də gəlirəm. Sağ olun. Bir də, mən nə sözüm çox belə narahat hissedirəm, bilin, belə interesli. Bəlkə evə belə tez gedək. Mən də indi yarına düşürüm. Mən bu günləri xalamın 70 illiydi, mən oraya gəlməliydim. Dur, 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 xalamın... Pulu götürdün, pulu götürdün deyirəm. Gedək, gedək, mən də bu gün gəlməliyəm, oraya sardan xalam gözləyir məni. Ayılıq
çox şükür, çox şükür. Axı girəyim istəyən bir mebeli tapdım da. Harada deyim bu satıcı, gəlsin ünvanı götürsün, göndərsin də dayı evimə də. Deyin, çəkildir. Bağışlayın, istəyirəm xanım, siz hansı mebeli danışırsınız? Bu mebeli götürürəm də. A, bunu mən indi götürdüm də. Əladır məncə də. Necə götürə bilərsən ki bunu, mən dünənləri behni vermişəm. Əzim, siz dünən beh verib almışsınız. Mən də bugün nəqd pul verdim, götürdüm də. Ay, bacı, necə ala bilərsən? Dünən behni vermişəm, dünənləri mənim evimi evimə götürəcəklər. Hanım, nöşüş dənirsiniz. Siz dünən pul verib beh vermişsiniz, mən də bugün nəqd götürəcəklər. Ay, bacı, ay xanımlar. Narahat olmuyor. Layla mebir də hər çeşitlər istədiyiniz qədər var. Bir də ki, rahat olun. Bütün yay boyu Layla mebir də həm nəqd, həm kreditə aldığınız bütün mebirlərə 40% dək indirimlərimiz var. Ay, niyə qoymur, ha? Mənim, onu da siz alın. Yox, qurban sizə. Buyurun, inciyərəm, siz götürün. Mən bunu pulum vermişəm. Mən bunu götürüm, aparım. Vermişsən, üstündə adını yazdırmamısan ki, qardaş, mən görmüşəm, indi alıram da. Oy, bu interes adamsın, necə, nətər alıram? Layla mebil. Gəl, bir dənə bunu şeylə. Mən götürürəm bunu, heç nəqli var. Layla mebil. Bütün növ mebellərə 2 il müddətində kredit. Bank xərcləri olmadan tək şəxsiyyət vəsiqəsi ilə yerində kreditləşdirmə və üstəlik faizsiz kredit kampaniyası. İstədiyiniz mebeli seçin, 6 ay müddətində faizsiz kreditlə ödəyin. Layla Mebel, məqsədimiz rahatlığınızdır. Git. 40 gündür yol gəlirəm. Ac, susuz. Oteldə boş otağım var. Biraz dincəlməliyəm. Bəbək. Boş otağımız yoxdur. Hamısında ərəblər qalır, Bəbək. Nə? Ərəblər? Ax, səni. De görüm, neçə nəfərdilər? Statistikanın verdiyi məlumata görə son 6 ay ərzində Bakımıza 120 min ərəb gəlib Bakıya. Haq səni, 120 min çoxdur. Mən bir dəfə Badı Kübəni ərəblərdən xilas etmişdim. Amma onlar yenə də buradadılar. Səndə Alparosun nömrəsi var. Afşinin nömrəsi var. Onda gir, qrupa yaz ki, ərəblər Badi Kübəni tutublar. İgidlər, elimizi, obamızı xilas etmək lazımdır. İgid, mən gedirəm. Yerimi ərəblərə söyləmə. Hara? Babək prospektinə gedirəm, git. Babək, Cavanşir körpüsündən gedirəm. Orada propka olur. Xətaydan get. Git. Git. Mən özümdən keçərəm. Xətaydan keçmərəm. Mən getdim. Məni də apar, Babək. Mənimlə Badi Kübəni xilas etməyə hazırsansa, gəl, git. Gəlirsənsə, gəl. Gəlmirsənsə, taksi gözləyir məni, bir az tələs. Qardaş, qardaş. Ha, nə lazımdır? Taksi sifariş eləmsən, ərəbləri Babək aparmağa. Sən eysən özü. Yarım saat səni götürürüm, qardaş, oyun da. Usta, nə oldu? Dedin, rekord altında pul da deysən. Heç nə çıxmadı. Ha. Görmüsən, 20 manatın 3 hissəsini çıxarmışam, 1 hissəsini çıxıram. Aha. Bob, kim iş zad yoxdur da, hə? Sen bizə qaçıq deyirik. Müdür.
20 manatın 3 dənə hissəsini çıxarmışam, biri qalıb. İcazə ver, onu da rekordum vururum, sonra başlayar işə. Orada? Nə yaxşı? Hə, mən o rekordumların rekordumu çoxdan vurmuşam. Bax. Necədir? Tamam, getdiniz iş başına. Tərpən. Aha, bir dənə də rekord. Rekord tumları hədiyələrlə dolu. Orada qaldın, Schumacher. Gələdəm də, ha? Yes! Bu da zancın təzə rekord. Rekorda qalsa, rekordu mən vururam, bəyatam, bax. Rekord tumları hədiyələrlə dolu. 20-lik. Ver səbət. Deyirəm, baba da kişi intervir. Allah şəfasını versin. 1-2 Salam Məlik. Salam Məlik. Bazar olsun. Sağ ol, gedək. Al, gülas keçiyə. Ağ gülas, ha, ağ gülas, gülas. Ağ gülas sizə havayı. Siz bizim böyük sənətkarımızsınız. Özdə dünən gəlib təp-təzədir. Allah kəməli. İndi çıxıb yeşikdən. Sən nə təzən, mən balam. Sağ olun. Siz yaxşı olun. Bu yaxınlarda təzə armut gələcək. Armut? Armut. 2 bedri məhsul saxlayarsan, uşaqlar gəlir götürəcək. Mənim bax gözüm üstü. Şəftəli də var, bunu da saxlayayım. Saxla. Bibim təzə televizor alıb, gələk baxaq. Bibim təzə televizor alıb, gələk baxaq televizorda. Gələk. Ola, bu nə günə qalıb, ola. Bu, böyle kişini itirir, yiyemiz. Gələk. Ha, gələk, gələk. Gələk. Bunu da böyle itirdik. Gel. Bizim burada kalır. Ay Melli. Ha, gel, gel. Kansanın pırtın için koy be bırak. Bakak görek. Kurtlar Vadisində hansı seyir yatır? Rüm dürürüm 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 futbol yaxdan çıxdı Real Barcelona. Ana Real Barcelona. Bəli, bəli, ölməz futbol əvəzçiləri. El Clasico-da artıq son dəqiqələrdir. Barcelona 2-0 öndədir. Budur oyunun sonu. Hakim maçı bitirdi. 2-0 Barcelona qalib gəldi. Ana nə sonu? Bol çatmışam mən, sonu nədir? Bir dənə top, bir dənə top lazım mənə. Biraz atın, atın biraz. Hakim oyuna 4 dəqiqə əlavə edir, bəli. Gözlənilməz bir qərar. Və budur Realın qapısına 11 metrlik cərimə zərbəsi. Vurur və gol! Messi! Messi! Gol, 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 Şəhsiniz Rövşən Əbilnətli və Fikrət Adıgözəlli. Sağ olun, hörmətli futbol əvəzçilərlərə. Keçirəm Xəzərə, Xəzər TV-yə. Xəzər TV-yə zavrum verilişi. Hə, ay Nazəni, necəsən? Nə edirsən ay Nazəni? Deyir, toylara yalan bahay yedirsən. Qiyməti qaldırıbsan. Manaf qardaşımız da xoş şərəfdir. İstəyirəm bir gözəl mahnı ifa eləyəsən. Biz izləyən tamaşaçılarımız da bir feyziyab olsun. Nə deyirsən ay Nazəni? Çətin dayan, dardayam, bir duman yoldayam, heç bilmirəm, hardayam, harayıma gəl, harayıma gəl, harayıma gəl, harayıma
Ay ürəyim. Televizora bu qədər səs vermişsiniz. Ay, mən bir həftədir sizin səsinizdən yata bilmirəm. İndi bu saat 102-yə zəng edib sizi burdan yığışdırıb aparacaq. Zəng elə. Aparacaq? Bəli. Aparacaq. Zəng elə. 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 Xəzər kanalını qoş köşa, bizlə birgə olan vaxt çıxmaz boşa. Hər 6-cı gün efirdə yeni tamaşa, bir gələr xoşa, çünki bu şeş qoşa. Xəzər kanalını qoş köşa, bizlə birgə olan vaxt çıxmaz boşa. Hər 6-cı gün efirdə yeni tamaşa, bir gələr xoşa, çünki bu şeş qoşa. Şeş qoşa, çıxmaz boşa, Xəzər kanalını qoş gəl tez çoşa. Şeş qoşa, çıxmaz boşa, Xəzər kanalını qoş gəl tez çoşa. 1-2, 1-2, efirdədi nəxt pul Xəzər telekanalında nömrə bir şov bu Əyləncəyə aç gözlərini, bax doy Bizə baxır rəhmətli, yasamal vasmoy Zarafatlı xoş, təbəssümlə vaxt dolu İstəsə Ronaldo kimi oynayaq futbolu Yumur ilə tamaşaçıya vuruq bu qolu Şil zarafatında axırı bilirsən nə olur Bizi birləşdirən mavi ekran Gəncəlirik bu car şəki və nabran Hər həftənin axırı düşər sənə də qoşa Sən də gəl qoşul, gülək bir baş Geç koşa, çıkmaz boşa Xəzər kanalını koş, gel tez koşa Flagman ət və ət məhsulları Layla Mebel Rekord tumları Şeş koşanı təqdim etdi